Bu zamana qədər Azərbaycanda İlham Əliyev kimi şərəfsiz, vicdansız bir məmur olmayıb. Və bunu keçmiş prezident köməkçi, özünün köməkçi Əli Həsənov sübut etdi. Əli Həsənov yataq otaqlarına kamera qoyub, bu videoları ilə, yəni şəxsi videolar çəkməklə insanları təhdid etməkdə, şantaj etməkdə ta vicdansızın, şərəfsizin dibi idi. Bu insana da eyni videoları ilə İlham Əliyev şantaj edir. Yəni Əli Həsənov şərəfsiz və vicdansızlığın dibi idisə, İlham Əliyev şərəfsizliyin tanrısıdır. Yəni gör hansı dövlətdə yaşayırıq ki, şərəfsiz şərəfsizi eynin şeylə, yəni yataq otağına, tualetinə kamera qoymaq ilə şantaj edir. Burada nə deyim, Əli Həsənov mənim heç vecimə deyil. Amma insanda da ağıl yaxşı şeydir də. Sən əlvə badımcan alıb, niyə tualetə girmişdin?